Harbi TV'nin Sinova Badları, Birleşinin Növbəti Qonaqları, Əməkdar Artist, Ədalət Şürov, Müğənnilər Zemfira İbrahimova və Bahar Lətif qızı olub. Verilişə qonaq olan show biznes nümayəndələri onlar haqqında informasiya portallarında yayılan yalan məlumatlardan ara sıra ölüm xəbərləri dərc olunan manşetlərdən söhbət açıblar. Müğənni Zemfira İbrahimovanın Anar mənim ikinci həyat yoldaşım olub deməsi ən maraq doğuran açıqlama olub. Söz gedən görüntüləri təqdim edirik.